Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya Prezidenti Vladimir Putin Fransa Prezidenti Emmanuel Macronla söhbətində vurğulayıb ki, Ukrayna ətrafında nizamlanma yalnız Rusiyanın qanuni təhlükəsizliyi maraqları qeyd-şərtsiz nəzərə alınarsa mümkündür. Qafqazinfo xəbər verir ki, bu barədə Kremlin mətbuat xidməti məlumat yayıb. Vladimir Putin vurğulayıb ki, belə bir nizamlanma yalnız Rusiyanın qanuni təhlükəsizliyi maraqlarının qeyd-şərtsiz nəzərə alınması, o cümlədən Rusiyanın Krım üzərində suverenliyinin tanınması, Ukrayna dövlətinin demilitarizasiyası və denazifikasiyası vəzifələrinin həlli və onun neytral statusunun təmin edilməsi ilə mümkündür. Məlumatda deyilir.